Prezident İlham Əliyev Belaruslu həmkarı Aleksandr Lukaşenkoya məktub ünvanlayıb. Təbrikdə deyilir: Hörmətli Aleksandr Qriqoryeviç, sizi və sizin simanızda dost Belarus xalqını Azərbaycan və Belarus arasında diplomatik münasibətlərin qurulmasının 30 illiyi münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Məktubda həmçinin son 30 ildə xalqlarımızı birləşdirən mehriban dostluq ənənələrinə, qarşılıqlı hörmətə və etimada əsaslanan faydalı tərəfdaşlıq ruhunda ardıcıl olaraq genişlənən və dərinləşən Azərbaycan-Belarus münasibətlərinin yüksək səviyyədə olduğu vurgulanıb. Öz növbəsində Belarus Prezidenti Aleksandr Lukaşenko da Prezident İlham Əliyevə təbrik məktubu ünvanlayıb. Məktubda qeyd olunub ki, Azərbaycan Prezidentinin bilavasitə dəstəyi ilə siyasi, iqtisadi və humanitar sahələrdə intensiv inkişaf edən ikitərəfli dialoqu Minsk və Bakının beynəlxalq arenada konstruktiv qarşılıqlı fəaliyyətini qeyd eləmək sevindiricidir. Təbrik məktubunda həmçinin çoxillik dostluq ənənələrinə və etimada əsaslanan Belarus-Azərbaycan strateji tərəfdaşlığının ölkələrimizin xalqlarının rifahı naminə ardıcıl şəkildə dərinləşəcəyi, yeni maraqlı təşəbbüslər və birgə layihələrlə zənginləşəcəyindən əminlik ifadə olunub.